Söz yaradıcılığı bölməsinə gəlib çatanda testlərdə belə bir suallar görəcəksiniz. Sıxıntı, düzgün, sıxlaş, düzəl və s. tipli sözlərdə sözün kökünün hansı nitq hissəsi olmasını istəyir. Çünki sıx və düz sözü amonimdir. Leksikanı keçəndə bilirsiniz. Bunlar həm feil ola bilər, həm sifət ola bilər. Biz şəkilçiyə baxıb bunun hansı nitq hissəsi olduğunu tapa bilərik. Düzdür, alternativ versiyalar çoxdur ki, şəkilçini götür, başqa sözdə istifadə elə, amma həmin vaxt ağlına gəlməyə bilər həmin söz. Sadə yolla necə tapa bilərik? Şəkilçinin variantına baxın. Görün şəkilçi neçə variantlıdır. Şəkilçilər, leksik şəkilçilər 1 variantlı, 2 variantlı və 4 variantlı olacaq. Bu tipli sözlərdə tapmaq üçün 2 variantlı və 4 variantlı olması bizim işimizə yarayır. Misal üçün, sıxıntı sözündəki şəkilçi 4 variantlı şəkilçidir. Bu zaman sözün kökü feildir. Düzgün sözündəki gün 4 variantlı şəkilçidir. Demək ki, sözün kökü feildir. Sıxlaş sözündəki aş 2 variantlı şəkilçidir. Demək ki, sözün kökü sifətdir. Düzəl sözündəki şəkilçi də 2 variantlı şəkilçidir. Demək ki, düz sözümüz feildir. Buradan bir qənaətə gələk. 4 variantlı şəkilçilər feilin üzərinə əlavə olunur. 2 variantlı şəkilçilər sifətin üzərinə əlavə olunur. İstisnamız varmı? Var. Lığlıq şəkilçisi 4 variantlı olmasına baxmayaraq sifət düzəldir. Yerdə qalan bütün 4 variantlı şəkilçiləri biz feilin üzərində görəcəyik. Bu qədər sadədir. Uğurlar sizə.